Buraxılışımız davam edir. Bugündən yüksəliş müsabiqəsinin qeydiyyat mərhələsinə başlanılıb. Müsabiqənin məqsədi Azərbaycanda yeni nəsil idarəçilərin ortaya çıxarılmasıdır. Azərbaycanda aparılan sistemli islahatlar kursunun bir halqası olan müsabiqədə 21-51 yaş arasında ali təhsilli, ən azı 2 il idarəçilik təcrübəsinə malik Azərbaycan vətəndaşları iştirak edə bilərlər. Yüksəliş müsabiqəsi Prezident İlham Əliyevin bu il iyulun 26-sında imzaladığı sərəncamla intellektual səviyyəsi və idarəçilik keyfiyyətləri yüksək olan perspektiv rəhbər şəxslərin müəyyənləşdirilməsini, dəstəklənməsini və ölkədə kadr ehtiyatı bankının yaradılmasını təmin etmək məqsədi ilə təsis olunub. Perspektivli insanların, təkcə gənclərin deyil, bu sahədə özünü sınamaq istəyər, potensialı olan, bu və ya digər tərəf səbəbdən ola bilər ki, potensialı reallaşdırmağa bir fürsət gözləyən, bir zəmin, bir müstəvi axtarışında olan insanlara verilmiş açıq bir şansdır. Bilirsiniz ki, biz əlimizdən gələn edəcəyik ki, bu müsabiqə şəffaf keçirilsin, obyektiv keçirilsin. Müsabiqə üzrə cari işlərin həyata keçirilməsi üçün Prezidentin Ehtiyat Fondundan Gənclər və İdman Nazirliyinə 1 milyon manat ayrılıb. Yüksəlişin yekunları əsasən qalib elan edilən 20 iştirakçıya müvafiq təlim proqramından keçmək üçün 20 min manat məbləğində qrant təqdim olunacaq. Bundan başqa, onlar idarə edici kadr heyətinin inkişafına dair proqramlara və idarəçi rəhbərlərin iştirakı ilə mentorluq proqramlarına qoşulmaq imkanı qazanacaqlar. Bu yeni bir sahədir və bu sahədə indiyə qədər dünyada istifadə olunan ən müasir alətlərdən biz bu prosesdə istifadə edəcəyik və təbii ki, bu prosesdə də 20 illik Azərbaycanda topladığımız təcrübə, bizim imtahanların nəticəsində əldə etdiyimiz elmi nəticələr və bizim bütün insan potensialımız, bizim ekspertlər bu prosesə qoşulacaqdır. Qaliblərin adları yaradılacaq kadr ehtiyatı bankına daxil ediləcək. Müsabiqə qeydiyyat, onlayn seçim, əyani seçim, yarım final və finaldan ibarət olmaqla 5 mərhələdə keçiriləcək. İlk öncə bu müsabiqə ölkədə çox geniş bir açıqlama, geniş bir təbliğat aparılacaq. Bizə çox vacibdir ki, hər bir gənc buna qatıla bilsin və həqiqətən də bu günləri biz deyirik ki, Azərbaycan gənc nəsil üçün, gənclər üçün imkanlar ölkəsidir. O imkanlardan onlar istifadə edə bilsinlər, faydasını görsünlər. İştirakçıların yüksək intellektual zəka, qərar qəbul etmə, işin bölüşdürülməsi, risk və böhranın idarə edilməsi, diqqəti nəticələrə yönəltmək, strateji düşünmək, komandada işləmək, kommunikasiya, dəyişikliklərin tətbiqi, innovativliklərin tətbiqi, büdcənin idarə olunması, sosial məsuliyyət kimi kompetensiyaları qiymətləndiriləcək. Qeydiyyat 2 fevral 2020-ci ilədək davam edəcək. Ayşə Rüstəmova, Fərəc Babayi, Xəbərlər.